Strateji yol xəritəsi müəyyən edilib, peşə təhsili haqqında qanun layihəsi hazırlanıb. İlk peşə ixtisas təhsilinin dövlət standartlarının yeni layihəsi ictimai müzakirəyə verilib. Bundan başqa, asan peşə layihəsi həyata keçirilib. Yəni, peşə təhsili sisteminin yenidən qurulması və inkişafı üçün ciddi işlər görülür. Bu da son deyil. Texnika və texnologiyalar üzrə Bakı Dövlət Peşə Mərkəzində gördüklərimiz aparılan təmir tikinti işləri, yeni layihələrə start verilməsi, məktəbə valideynli şagirdli hər kəsin maraq göstərməsi belə deməyə əsas verir. Biz isə reportajımıza mərkəzin direktoru Qabil Həsənovla söhbətdən başladıq. Üç məktəbin bazasında yaradılan bizim mərkəz, iki peşə liseyi, bir də 12 saylı peşə təhsili məktəbinin bazasında fəaliyyət göstərəcək. Bu birləşmə Prezidentin 6 dekabr 2016-cı il tarixdə imzaladığı fərmanın icrasına uyğun olaraq həyata keçirilib. Qabil Həsənov belə deyir. Bu mərkəzdə 22 ixtisas üzrə ixtisaslı fəhlə kadrları hazırlanır. Hazırda 700-dən çox tələbə bizim mərkəzin tərkibinə daxil olan liseylərdə təhsil alırlar. İxtisaslaşmış laboratoriyalarda sinif otaqları və şagirdlərə peşəkar müəllim kadrların iştirakı ilə keyfiyyətli tədris verməyə çalışırıq. Qabil müəllimlə söhbət zamanı öyrənmişdik ki, mərkəzdə ixtisaslaşmış sinif otaqlarının qurulmasına nail olublar. Məsələn, belə otaqlardan biri Knof şirkəti ilə müştərək olaraq fəaliyyətdədir. Yaponiyanın Azərbaycandakı səfirliyi isə mərkəzdə qaynaqçı peşəsinə yiyələnən gənclərə dünya brendi olan qaynaq avadanlığı hədiyyə edib. Qaynaqçı demiş, bəllidir ki, bu peşəyə adətən kişilər maraq göstərir. Azərbaycanda bugün sizə təqdim edəcəyimiz 17 yaşlı gənc qızın isə belə demək mümkünsə seçdiyi ixtisasa dair əməlli başlı biznes planı var. Kifayət deyir ki, əmsi qaynaqçı olub. Məhəllələrində, qonşuların həyətlərində onun xeyli səliqəli əl işləri var. Bu peşə ona məhz əmsinin seçimi olduğuna görə maraqlı gəlib. 9-cu sinifi bitirəndə asan peşə layihəsi haqda işidib. Ailəsi də məsləhət bilib ki, yaxşı peşə öyrənmək çox şeydən yaxşıdır. Kifayət isə deyir ki, bütün bu peşələr arasında ona ən maraqlı gələn qaynaqçı peşəsi oldu. İndi bu işi dərinliyinə qədər öyrənməyə çalışır. Onun bu peşəni seçməsini əvvəlcə hamı qəribə qarşılayıb. Anası isə deyib ki, əmin zəhmətkeş və bacarıqlı insan idi. O yüzdən elə onun peşəsini davam etdir. Beləcə Kifayət Hüseynova sənədlərini müvafiq dövlət qurumlarına təqdim edib və indi qaynaqçılığın sirlərini öyrənir. Qaynaqçı peşəsini seçənlərin çoxunun kişi olmasına gəlincə, müsahibim bildirir ki, gənc xanım olsa da özünü pis mütəxəssis saymır və hesab eləyir ki, kim olursan ol, peşəndə tam olmalısan. Əmim də qaynaqçı idi. Mən uşaqlıqda doğrusu görmürdüm. İndi Allah rəhmət eləsin ölüb, amma mənim xoşuma gəlirdi o sənəd. Anam həmişə danışırdı, əmin belə, qəşəyə. Ondan xoşuma gəlirdi, onu görə elədim. Mən də gəldim burada. Mərkəzdə dil və eşitmə məhdudiyyətli uşaqların təhsil aldığı sinif açılıb. Mirəl müəllim onlara soyuducunun detallarından danışır. Sudra tərcüməçi Samirə Cabbarov isə Mirəl müəllimin dediklərini dil və eşitmə məhdudiyyətli şagirdlərə tərcümə eləyir. Arada nədənsə mübahisəli məqamlar yaranır. Müəllimlər o yüzdən bir məsələ haqqında 3, bəzən də 4 dəfə danışmalı olurlar. Qısa fasilə vermələrini xahiş elədik. İstədik onları da, müəllimləri də danışdıraq. Bu prosesin perspektivinə dair nə düşündüklərini soruşaq. Normal uşaqlardan fərqli olaraq, fiziki qüsurlu uşaqlarda, yəni eşitmə qüsurlu uşaqlar daha maraqlıdırlar öyrənməyə. Çox, məndə təəccüb doğur, ilk dəfədir mənim praktikamda belə bir uşaqla qarşılaşıram. Yəni onlar daha can atırlar öyrənməyə. Mən əvvəl başa düşmədim, enerjilərimi ona sərf eləməyə çalışırdım, nəsə öyrənməyə. Mən elə bilirdim, normal uşaqlar daha maraqlı olacaq. Məhkisinə, qüsurlu uşaqlar daha maraqlıdırlar texnologiyanı öyrənməyə. Çox uşaqlar bilmir, ixtisaslar yaxşı olar ki, daha da geniş ixtisaslar olsun, belə uşaqlar üçün yol açılsın ki, onlar da o ixtisaslara yiyələnsinlər, peşəyə yiyələnsinlər. Müəllimlərlə söhbətdə bizə o qədər diqqətlə baxdılar ki, elə bildik, səsi dodaq hərəkətlərimizdən anlayırlar. Samirə müəllimədən onlarla özümüzün birbaşa ünsiyyətə girməyimizə kömək olmasını istədik. Utancaqdılar. İşarə ilə bir neçəsi deyir ki, danışmaq istəmir. Ancaq siniflərində təkcə dərsə marağı ilə deyil, həm də dostcanlı olması ilə seçilən biri danışmaq istədiyini söylədi. Rənaq bilirsən, çətin deyil. Mirəl müəllim deyir, bizə öyrədir hər bir şeyi. Çətin olsa da çalışıram ki, deyir, öyrənim. Arada mən də bu ünsiyyətə can attım. Çətindir. Amma
Bir üzdə sevinç yaradan bütün çətinliklərə dözmək həm də şərəfli işdir. Sən yaxşı mütəxəssis olacaqsan. Peşə məktəbində yaxşı idman göstəricisi olan şagirdlər də təhsil alır. Onlardan biri də Mahir Quliyevdir. O, məşğul olduğu idman növündə Respublika üzrə müxtəlif yarışların qalib olub. 186 nömrəli orta məktəbin 9-cu sinifini bitirib. Şəhadətnaməni alıb, asan peşə layihəsi çərçivəsində sənədlərini təqdim eləyib. Hazırda mərkəzdə elektrik peşəsi üzrə təhsil alır, həm də idmanla məşğuldur. Judo ilə, yəni paralel olaraq sambo. Qarşın idman növü ilə məşğul olmuşam. Xəzər ayı üzrə, turnir üzrə birinci olmuşam. Bakı birinci olmuşam, Bakı üçüncüsü olmuşam. Açıq birinciliyi, yəni üçüncü yer tutmuşam. Xırda dəmir parçasını qaynar eləməyə çalışdım. Alınmadı. İstədim, divarın xırdaca yerini malalıyım. Bu da olmadı. Soyuducunun detallarına baxdım, bir şey anlamadım. Bir onu anladım ki, həyatda hərənin öz yeri, öz peşəsi, işi var. Yəni, hərə öz sahəsində istedadlı seçilmişdi. Sevindiricidir ki, peşə liseyi, peşə təhsili məsələsində dövlətin diqqəti və görülən işlər sovetlərdən ta bu günə qədər olan tabunu sındırdı. Yəni, insanlar daha çox diplom almağa meyil göstərmirlər. O yüzden hər kəsə uğurlu təhsillə yanaşı, həm də uğurlu peşə diləyək.